Naxçıvan Tibb Kollecində Naxçıvanın 2018-ci il üçün gənclər paytaxtı seçilməsi ilə əlaqədar olaraq gənclər arasında Muxtar Respublikada ilk dəfə olaraq poligon strateji intellekt oyunu keçirilib. Oyun Bakı şəhərindən gələn Poligon Dostlar qrupunun yaradıcı heyəti tərəfindən keçirilib. Strateji intellekt oyuna başlamazdan əvvəl layihə rəhbəri İlkin Əliyev oyunun qaydaları və mərhələləri haqqında komandalara məlumat verib. Qeyd edib ki, oyunun keçirilməsində məqsəd Azərbaycanın zəngin milli mədəniyyətinin və qədim tarixinin təbliğidir. 4 mərhələdən ibarət olan oyunda komandalar mərhələlərə uyğun olaraq səsləndirilən suallara düzgün cavab verməklə öz xallarını artırıblar. Sonda ən çox xal toplayan Aran komandası 1-ci, Turan komandası 2-ci, diplomat komandası isə 3-cü yerə layiq görülüblər. Qalib komandalar diplom və fəxri fərmanlarla təltif olunublar. Mən Əliyev Əli, Naxçıvan Universitetində oxuyuram. Belə intellektual yarışlarda çox iştirak etmişəm. Əlbəttə ki, poligon strateji oyunu tam fərqli bir yarış kimi iştirak elədi və bizim üçün çox maraqlı gəldi. Və bizim komandada, Aran komandası da qalib gəldi və komandanın adından bu oyunu çox bəyəndik. Və belə yarışların gələcəkdə keçirilməsini də istəyərdik. Dövlətimizin apardığı uğurlu gənclər siyasətinin nəticəsidir ki, biz burada çox intellektual səviyyəli, savadlı, bilikli, çox vətənpərvər ruhda yetişmiş gənclərimizi gördük və bu çox qürur verici bir haldır. Poligon strateji intellekt oyunu bu gün sərbəst şəkildə ölkə arasında inkişaf edir, gənclər arasında sevilir. Poligon strateji intellekt oyunu həm gənclərin vətənpərvərlik tərbiyəsini, həm intellektual inkişafını, eyni zamanda strateji qurmaq bacarığını gənclərdə inkişaf etdirmə məqsəd daşıyır. 72 gəncin iştirak etdiyi oyun Gənclər və İdman Nazirliyinin, Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatının, Heydər Əliyev adına Gənclər Birliyinin, Gənclərin İntellektual İnkişaf Mərkəzi İctimai Birliyinin təşkilatçılığı ilə Poligon Strateji İntellekt oyununun yaradıcı heyəti tərəfindən keçirilib. Mədinə Rəhimli, Rəmzi İbrahimov, Azər Həsənov, xəbərlər.